Meşhur aktrisa Pervin Abiyeva'nın 26 yaşlı polis sevgilisi Murad Abdullayev ile ad günü məclisində çəkilən yeni görüntüsü yayılıb. Big Az Baku Veysə istinadən xəbər verir ki, yayılan görüntülərdə aktrisa və rəqqasə Renka Muradın qarşısında oriental oynayıb. Hətta səbəbkar rəqs edən xanımın sinəsinə pul da basıb. Pərvin Abdullayevin Muradın qarşısında rəqs etməsi diqqət çəkib. Qeyd edək ki, Murad Abdullayev Pərvin Abiyeva ilə olan görüntülərinə görə işdən çıxarılıb. Daxili İşlər Nazirliyinin yaydığı məlumatda qeyd olunurdu ki, polis haqqında qanunun və Daxili İşlər Nazirliyi əməkdaşlarının etik davranış kodeksinə müvafiq maddələrinin tələblərini pozaraq dəbdəbəli eş işrət məclisi təşkil etməklə müəmmalı həyat tərzi keçirən şəxslərlə birlikdə doğum gününü qeyd edərkən daxili işlər orqanları əməkdaşı olmasını xüsusi qabartdığına etdiyi polis adına yaraşmayan çılğın hərəkətlərinin yanındakılar tərəfindən qeydə alınaraq internet resurslarında yayılması ilə nəticələndiyinə, polis nüfuzuna xələl gətirdiyinə görə Murad Abdullayev Daxili İşlər Nazirinin əmri ilə xidmətdən xaric edilib.